Gözlərin lazer müdaxiləsi ilə rəng dəyişməsi əməliyyatı hazırda dünyada populyardır. Bir çox həkimlərin etirazına baxmayaraq, lazer istehsalçılarının güclü PR işləri nəticəsində insanlar bu əməliyyata cəlb olunur. Səhiyyə televiziyasında yayımlanan canlı həkim qəbulu verilişində cərrah-oftalmoloq Leyda Kazımova tamaşaçının bu yöndə sualını cavablandırıb. Həkim bildirib ki, sağlam gözə sahib olmaq istəyənlər bu əməliyyatı qətiyyən etməməlidirlər. Kimsə bu yeni ili, yeni rəngli gözlərlə qarşılamaq istəyirsə, heç məsləhət görmürük. Qara gözləriniz qalsın, amma görən gözləriniz olsun. Saçlarımız yaşlaşdıqca atrofiya olunur, ağarır. Pigmentini itirir, rəngini itirir. Elə də güzeyli qişanı atrofiya eləsək, rəngi açılır. Melanin tərkibindəki melanin məhv olur və rəngi açılır. Amma güzeyli qişa özü məhv olmuş ölür. Olur. Ölür. Doktor bu əməliyyatın hansı üsulla icra edildiyini də izah eləyib. İnyeksiya da edə bilərlər, maddə də vurub yerləşdirə bilərlər. Hətta onun atrofiyasını təşkil etmək üçün xüsusi bir əməliyyat zamanı mexanizmlər var. Mən o pasientə bunu etməyə məsləhət görməzdim. Xatırladaq ki, canlı həkim qəbulu verilişi hər axşam 20:00-da Səhiyyə televiziyasında canlı olaraq yayımlanır.